Qaldığım devam edirik. Deməli biz dərs tapşırıqları istehsal tədrübəsinin verilməsi forması. Yəni biraz əvvəl qeyd etdiyim kimi, yəni biz bir formanın üzərindən bir fakültəni bir anda verib bitirmiş olduq. Yəni burada bunlara bax desək, biraz əvvəlki sadə formatdır və bütün məlumatlar burada öz əksini tapmış olur. Mən bu arada qrup niyə bilinmir? Yəni qrupun kafedrası niyə bilinmir? Onun yerini göstərirəm. Deməli daxil oluruq administrativdən, ixtisaslar. Məsələn, bu belə deyəyim də, bu qrup neçənci qrupdur? 625-ci qrupdur. Məsələn, bu qrupa baxaq, bizi dəqiqə tədrisə hazırlıq tələbə qrupu 629. 629. Axtar deyirik və buna biz qrupa bax deyək. Bunun ixtisası bizdə nədir? Deməli 050623. İndi biz gedək deməli administrativdə ixtisaslara baxaq. 050623. 050623. Axtar deyək. Və buna bir biz baxsaq görürsüz bunun kafedrası bilinmirdi. Ha, bunu dəyişmək lazımdır. Bax buna görə də bunun kafedrası qeyd olunsaydı bu öz əksini tapacaqdı. Mən yerini göstərmək istəyirdim bu nəyə görədir belə. Elə isə biz indi gedirik bölgülərə. Yəni biz vermişik dərs tapşırığı istehsalat tələbəsi, indi isə dərs bölgüsü verməyə zamanıdır. İstehsalat təcrübəsinin burada bölgüdə axtarış paneli eynidir. Bunu təmizlə deyirik və burada biz istehsalat təcrübəsi bölməsini gözləyəcəyik. Bunları 2022 edirik, semestr 2 edirik, kursu yığışdırırıq və fakültə veririk mühəndislik və tapşırıq tipi veririk istehsalat təcrübəsi və deyirik axtar. Görürsüz artıq burada çıxdı, bu məlumatlar buradadır və biz indi rəhbər 1 və rəhbər 2-ni təyin etməliyik. Rəhbər 1-ə verilən deməli rəhbər 1-ə, məsələn, nə deyək? Mən indi bilmirəm də kimlərə verə bilərik. Tutaq ki, məsələn, Qədir müəllim verək. Axtar deyək. Dəqiqə. Ulduz müəllim, məsələn, deyək. Tutaq ki, burada seç dedik. Görürsünüz, düşdü rəhbər 1. Və eyni qayda rəhbər 2. Yəni işçilərdən onu axtarıb verəcəksiniz. Bu formada istehsal təcrübəsi bitmiş hesab oluna bilər. Burada saatlar məsələsi də dediyimiz kimi 140 saatdir və 2 ilə bölünəcək. Avtomatik hər birinə 70-70 formalaşacaq. Çox sağ olun.